Bu gün səhərdən başlayan yağış Binə qəsəbəsində əməlli başlı şou yaradıb. Bu şoudan həzz alan isə sadə Binə sakinləri deyil, Binə qəsəbəsinə rəsmi məsul olan şəxslərdir. Bu məsul şəxslər illərdir ki, yağışlı havalarda əsl dəniz mənzərəsi xatırladan bu yoldan özləri də keçirlər. Lakin bu mənzərə həmin məsul şəxsləri narahat belə etmir. Niyə də narahat etməlidir? İsti kabinetlərində əyləşib bu mənzərəni seyr etməyin onlar üçün nəyi pisdir ki? Dəfələrlə saytlar, televiziya kanalları, həmçinin ötən aylarda Ümid TV kanalında bu barədə görüntülü xəbərlərin yayılmasına baxmayaraq, bu vəzifə səlahiyyətləri insanların narahatlığını vecinə belə almırlar. Kadrlardan göründüyü kimi üzməyi bacarmayan insanlar bu yoldan keçib evlərinə gedə bilmədiyindən kilometrlərlə yolu qət edib başqa yoldan istifadə etmək məcburiyyətində qalırlar. Uşaqlar isə hasarlara dırmaşaraq yolu keçməyə cəhd göstərirlər. Görəsən bir hadisə baş verdiyində məsuliyyəti kim daşıyacaq? Hikmət Həsənov, Müqabil Hüseynov, Ümid TV.